bütün dünyada olduğu kimi Şəkidə də şəkər xəstələrinin sayı artıb. Bu artım xüsusilə azyaşlıların xəstəliyə tutulmasında özünü biruzə verir. Şəkidə 3860 nəfər şəkər diabeti xəstə qeydə alınıb. Onlardan 76 nəfərində birinci tip diabet, qalanlarında isə ikinci tip şəkərli diabet qeydə alınır. Və 11 nəfər uşaqda isə birinci tip şəkərli diabet. Yəni uşaqlarda, yeniyetmələrdə olan diabet birinci tip diabetdir. Yəni bu diabet ağır gedişli olur, insulindən mütləq asılı olan şəkərli diabetli xəstələrdir. Təhlükəli xəstəliklər siyasına daxil olan şəkərli diabet şəkərin qanda xroniki artımıdır. Diabetlə əlaqəli ağırlaşmaların səbəbi glukozanın qanda yüksək olmasıdır. Xəstə qanda şəkərin miqdarını idarə edə bilərsə, şəkərli diabet xəstəlik yox həyat tərzinə çevriləcəkdir ki, bununla da ağırlaşmaların qarşısını almaq olar. Həyat tərzi dedikdə, yəni burada 3 məsələ əsas götürülür. Birinci növbədə şəkərli diabetli xəstə həyat tərzini kökündən dəyişməlidir. Yəni, iş şəraiti, ev şəraiti hamısı şəkərli diabetə uyğunlaşdırılmalıdır və qidalanmaya xüsusilə əhəmiyyət verilməlidir. Şəkərli diabetə mənsub olan qidalanma heç də insanların qidalanmadan məhrum olması demək deyil. Sadəcə olaraq qidalar şəkərli diabetə mənsub olan qidalanma, yəni bu əslində savadlı qidalanmadır. Bəşəriyyətin diqqətini şəkərli diabetlə bağlı problemlərə yönəltmək məqsədi ilə 1991-ci ildən 14 noyabr Ümumdünya Diabet Günü kimi qeyd olunur. Bugünün məhz 14 noyabrda keçirilməsi insulini kəşf edən Frederik Bantinguinin doğulduğu günlə əlaqədardır. Bugün 160-dan çox ölkədə Beynəlxalq Diabet Federasiyasının üzvləri, o cümlədən assosiasiya və təşkilatlar, səhiyyə mütəxəssisləri, şəkər xəstələri və onların ailələri tərəfindən qeyd olunur. Ümumdünya Diabet Günü milyonlarla insanı, şəkər xəstəsi olan və olmayan uşaq və yetkin insanları, səhiyyə mütəxəssislərini, dövlət məmurlarını, mətbuatı bir yerə toplayır.